As Salamu alaykum əziz dostlar, hörmətli müştərilər. Qarşınıza özü Gold kondisionerdir. Bu model. Yəni problemi nə idi? Müştərinin şikayəti. Deməli, arxa kompressor işləsə də səs də buradan gəlir. Lakin bu, bu gördüyünüz burdakı bu baraban, framırdı. Müştəri üzdə yenə yani, biraz bu, bu Başçı xan adamdır. Yaxınlaşın. Bəli, belə bu barabanı, barabanı bir fıranırdı. Başlayırdı fıranmağa, ancaq çox zəif fıranırdı, belə deyək. Bir otağı güclə soyudurdu. Və bunun səbəbləri nə ola bilər? Ya məbu gördüyünüz bu barabanın içində məbu hissəsində motor var. Motorun yəni zəifləməyi və xarab olması nəticəsində ola bilər və babu gördünüz, babu, kandisatır. bu bu gördüyünüz, bu kondensatordur. Bu kondensator da Göstərirəm yerləşdiyi yeri kənirdən dəyişmək istəsənsiz. Bax bu hal-hazırda bu plata görürsüz. Bu platanın üstü bu çıxır. Ondan sonra bax bu hissədən platanı çıxardırsınız. Platanı çıxardandan sonra bax bu şəkildə, bu formada orada bir yer olacaq. Bax bu plasması çıxardandan sonra bu burdakı bax bu. Bunu çıxardandan sonra belə bir e, fandan çıxan, fana motorundan çıxan iki dənə raziyonddur. 0,9 mikrofaratdır. Maksimum bir tam onda 2'ye kimi alıp değişebilirsiniz. Burada görsünüz. 0,9 mikrofarad, plus minus 10 faiz. Maksimum bir tam iki 2 takimi kimi değişip işte yer. Ama bir, bir şeydeki testlerden yoxlayasınız. Baxasınız ki, yani bundan da problem yoksa yok. Yani ki, eğer mikrofaratı səhv olsa, zayıf olsa, onda Veya Dediğim kimi bu bunun içinde fanın e, barabanın fanı var böyle motoru. Ondan karab olur. Problem olur. Dikkatinize göre sağ olun. Bir daha eğer video faydalı olsa beğenin ve kanala abone olun.